Bir 8500'e yakın baxışlı olub və orada nə edirlər? Pulsuz diagnostika. Salam, sizlə qəza əleyhinə avtostop qəza əleyhinə kursları məşqçi Aqil Rəhimovdur. Köhnələr bilir, təzələrə də bir balaca məsləhət, böyük qardaş məsləhəti verək. Deməli, əlavə seksiyalarda necə avtomobili idarə etməli? Deməli, tanıyan tanıdı, tanımayana da deyim ki, bu Semaşqadan aşağıdakı küçədir. Burada əvvəllər böyük tıxacları olurdu. İndi isə, deməli, əlavə seksiya qoyulub. Kim o seksiyanı qoyubsa, Allah atasına rəhmət eləsin. Çünki burada sağa gedənlər daha çoxdur düz gedənlərdən, ona görə tıxac alınmır. Amma ümumiyyətlə, necə olmalıdır? Deməli, əsas seksiyada bizə yaşıl yanırsa, indi mən bilmirəm necədir, yaxınlaşanda biləcəyik də. Əsas seksiyada yaşıldırsa və əlavə seksiyada yaşıldırsa, biz çox belə inamlı surətdə gedə bilərik. Yol bizimdir, çünki soldan qırmızıdır da onlara. Amma əsas seksiyada, bax indiki kimi, əsas seksiyada qırmızıdırsa, əlavə seksiyada yaşıldırsa, bizim ixtiyarımız var getməyə. Amma o biri tərəfdən, soldan gələnlərə biz mani olmamalıyıq. Deməli, dayanmaq lazım deyil, amma mani olmamalıyıq. Onda yolu bir dənə odur ki, ən sağ zolağı götürürük. Amma ən sağ zolaqda da gəlib bizi vursalar, günahkar biz olacaq. Sözümün canı odur ki, əsas seksiyada yaşıldırsa və əlavə seksiyada yaşıldırsa, arxayın gedə bilərsiniz, çünki kəsişən yolda qırmızıdır. Əgər əsas seksiyada sizə qırmızıdırsa, əlavə seksiyada yaşıldırsa, gedə bilərsiniz, amma bütün qalan tərəflərdən gələn nəqliyyat vasitələrinə yol verməlisiniz. Diqqətinizə görə sağ olun.